Salam dovşan həvəskarları, salam qardaşlar. Bu gördüyünüz serovrolar qardaşlar. İnşallah satışdadır. 55 günü tamam eləyib. 5 günü qalıb, 2 ayları tamam olmağa. Ana 001, ata 3957'dir. 3957'dir. Deməli bu serovro dovşanların sizə xüsusiyyətlərindən danışım. Bu serovro dovşanlarının ətləri qeyri-adi bir əti var. Yəni Kaliforniya kimi ağ olmur. Bunların ətləri mal əti kimi olur, qardaşlar. Gözəl bir dadlı əti olur. Yəni bu heyvanlar çox da böyümür. Yəni 7 kilo, 8 kilo olmur. Minimalı 5 kilo, 5 kilo yarım olur diri çəksi. 4 aylarında bu heyvan kəsilir. 4 ayında gəlib o kəsim çəkisini yığır. Yəni gözəl də bir ət növü var. Çox maraqlı bir heyvandır. Yəni gördüyünüz kimi, bax görürsünüz, bu heyvan birinci doğulanda qara da olur. Sonra yavaş yavaş bax, bu vəziyyətdə ağarır. Baxın, içində bir dənə bir qarası var, gözdən hələ ağarmayıbdır. Bu heyvanın içində bir qarası var, hələ ağarmayıb. Yəni gözəl bir vəziyyətdə doğulur, qara doğulur və getdikcə də ağarır. Və burada məndə bir 001 lineyası erkək var yuxarıda. Bax, buyurun, baxın, bax, belə bir vəziyyətə gəlib düşür. Bax, görürsünüz, ağab baxdı bu heyvan. Bax, görürsünüz, baxın, qardaşlar. Bax, belə bir vəziyyətə gəlib düşür. Kimə lazım olsa, inşallah şəxsə müraciət eləyə bilər. Həqiqətən də çox maraqlı bir heyvandır. Yəni, bunu saxlamağa dəyər, dekorativdir, həm də gözəl bir vəziyyətdədir. Buyurun, görün, nə gözəl, bax, bu rəngə düşür. Bu heyvan insanı 3 dəfə yəni rəngi ilə sevindirir. Birinci qarada olur, sonra bax belə bir vəziyyətdə ağarır, sonra da olur düm ağ. Yəni gözəl bir vəziyyətdə insan üçün maraqlı olur. Baxın, bax qardaşlar, qaşdaları görürsünüz nətər ağarır. Görün, nə gözəl bir rəngə düşüb, baxın. Sağ olun, var olun, kimə lazım olsa inşallah şəxsə müraciət edə bilərsiniz.